Gənc Politologlar Mərkəzinin Azərbaycan Gənclər Fondunun maliyyə dəstəyi ilə həyata keçirdiyi Gənc Jurnalistlərin İctimai-Siyasi Mövzular üzrə İxtisaslaşması adlı layihənin növbəti seminarı bugün Səs Media Qrupunun ofisində baş tutub. Seminar treningin bu dəfəki moderatoru Səs Media Qrupunun rəhbəri fəlsəfə üzrə fəlsəfə doktoru Bəhruz Quliyev olub. Seminara açıq elan edən Azərbaycan Respublikası Prezidenti Administrasiyasının İctimai-Siyasi Məsələlər Şöbəsinin sektor müdürü Qafar Əliyev Azərbaycan mətbuatında İctimai-Siyasi Mövzularda yazan jurnalistlərin, o cümlədən gənc jurnalistlərin ixtisaslaşmasının vacibliyini diqqətə çatdırıb. Bildirib ki, gələcəyin qurucuları olan gənclər və həmin gənclərin hərbi vətənpərvərlik tərbiyəsinin gücləndirilməsi, cəmiyyətdə baş verən ictimai-siyasi proseslərin mahiyyətinin xalqa çatdırılması işində gənc jurnalistlərin peşə hazırlığı və ixtisaslarının artırılması mühüm əhəmiyyət kəsb edir. Həyata keçirdiyimiz gənc jurnalistlərin ictimai-siyasi mövzular üzrə ixtisaslaşması layihəsi keçən ilin sonunda müvəffəqiyyətlə demək davam etdi, fəaliyyət göstərdi və mövzulardan bir ən aktualı isə biz saxladıq bu günə proqramda nəzərdə tutulmuş mövzunun yəni demokratik cəmiyyətdə iqtidar müxalifət münasibətləri və bu münasibətlərin mətbuatda işıqlandırılması. Demokratik cəmiyyətdə iqtidar müxalifət münasibətlərinin işıqlandırılması mövzusunda çıxış edən Səs Media Qrupunun rəhbəri Bəhruz Quliyev bildirib ki, milli mətbuatımızın tarixi 140 il öncə söykənsə də Azərbaycanda müstəqil jurnalistika və eyni zamanda siyasi jurnalistikanın formalaşması prosesi müasir dövrə təsadüf edir. Jurnalistikada mövqeyi olmamalıdır. Jurnalistika tam şəkildə gördüyünü olduğu kimi çatdırmalıdır. Amma müasir tələb, müasir dünya bunu demir. Müasir dünya deyir ki, əgər çox partiyalı sistemdə yaşayırıqsa, yəni dövlət, mülkar dövlət kimi, təkcə Azərbaycan demirəm, ümumiyyətlə qərb dövlətlərində də, o cümlədən bizim qonşu dövlətlərdə də, əgər çox partiyalı sistem varsa, mövcuddursa, sözsüz ki, jurnalistikada da iqtidar, müxalifət, jurnalistikasının formalaşması prosesi gedir. Biz istəsək də, istəməsək də bu proses var. Yəni, məhz Azərbaycanın özündə də demokratik cəmiyyət, demokratik informasiya cəmiyyəti bizə imkan verir ki, biz iqtidar və jurnalist jurnalistlik kimi cəmiyyətə təqdim olmaq. Baş redaktor onda vurğulu ki, sözü gedən mövzuda gənc jurnalistlərin ağıllı fikirlərinə ehtiyac duyulur. Jurnalistlər ölkədə baş verən bütün proseslərdə yaxından iştirak etməli, dövlətçilik mövqeyini daim özlərinə rəhbər malırlar. Yəni Azərbaycan qəzetinin baş redaktoru millət vəkili Hikmət Baboğlu bildirib ki, bir yandan qərb siyasi jurnalistika anlayışını qəbul etmək istəmir, digər bir yandan isə özlərini təkzib edir. O mənada ki, jurnalistikanı 4-cü hakimiyyət adlandıran məhz qərbdir. Jurnalistika 4-cü hakimiyyətin fəlsəfəsi indirilib bu sovet postsosialist məkanının siyasi media münasibətləri fəlsəfəsi kimi ötə çıxmıyor. Belə qərb özünə gəlir. Yaxşı, əgər jurnalistika 4-cü hakimiyyətdirsə və bunu hakimiyyət kimi səciyyələndirə biliriksə, hakimiyyət özü başdan əvvəl siyasi mütlaşmadır. Mən bizə elə bunu buna cavab edə biliriksə, demək, burada mütləq bir məntiq var. Və jurnalistika siyasiləşməmiş ola bilər. Amma o halda mümkündür ki, jurnalistika yalnız və yalnız o zaman bir funksiyasını yerə yetirsin, xəbərləşmə və xəbər ötürmə funksiyasını. Bugün kimi deyilirlər ki, jurnalistikada, milli medialarda, istər qərb, istər postsovet, istər hər hansı bir şərtli mediyada, jurnalistika yalnız və yalnız xəbər ötürmə funksiyasından fəaliyyət məhdudur. Belə bir şey var mı? Yox. Çünki biz jurnalistikanın canlılarından danışırıq, analitik jurnalistikadan danışırıq, siyasi təhlildən danışırıq, jurnalist interpretasiyasından danışırıq, elə bir şərhindən danışırıq. Və bütün bunların hamısı əslində o siyasi jurnalistika dediyimiz jurnalistikanın həmin tərəfində formalaşdırılır. Daha sonra çıxış edənlər bu yönda atılacaq addımları müzakirə edərək fikirlərini seminara iştirakçılarla bölüşüblər. Seminar mövzu ətrafında diskussiya şəklində davam etdirilib. Cabir Məmmədov, İntizarə Məmmədova, Orxan Elxanlı, Cəlil Rəcəbli, Səs TV.